Nususun bir tərəfi dəlalət edir ki, insan əməlləri ilə cənnətə girməyəcək. Və nususun digər bir tərəfi dəlalət edir ki, insan əməlləri ilə cənnətə girəcək. Və bunu cəm etmək lazımdır. Yoxsa aralarında ziddiyyat mı var? Başa düşdünüz? Surəti. Əziz qardaşlar, nususun bir yeri, bəzi yeri dəlalət edir ki, insan əməlləri ilə cənnətə düşməyəcək. Bir yeri də dəlalət edir ki, insan əməlləri ilə cənnətə düşəcək. Bunu cəm etmək lazımdır. Hətta düzgün başa düşülsün. Yoxsa aralarında ziddiyyat mı var? Hansıdır? Cəm etmək lazımdır. Aralarında ziddiyyat ola bilməz. Niyə ziddiyyat ola bilməz? Çünki Allahın və Rəsulunun kəlamında biri-birinə zidd olan heç nə ola bilməz. Lakin cəm edəndən sonra məsələ çox asan və sadədir. Allah Subhanahu və Teala buyurur: "Udxulul cənnətə bimə kuntum tə'məlun." Etdiyiniz əməllərə görə cənnətə daxil olun. Bunun susun hansı tərəfidir? Əməllərlə cənnətə düşürsən. Ayə fikir verin. "Udxulul cənnətə bimə kuntum tə'məlun." Etdiyiniz əməllərə görə buyurun cənnəti. Daxil olun cənnətə. Və Peyğəmbər aleyhissalatu vəssalam hədistə deyir: "Lə yədxulu əhədukum əl-cənnətə əməluhu." Sizdən heç biriniz əməli ilə cənnətə daxil olmayacaq. Başa düşdünüz? Sözümün canı. Nususun bir yeri. Əməllərinizlə cənnətə daxil olun deyir. Bir yeri də heç kim əməli ilə cənnətə daxil olmayacaq. Bunu cəm eləmək çox asandır. Cəm budur ki, Allah Subhanahu və Teala deyəndə ki, daha doğrusu, Peyğəmbər sallallahu aleyhi və səlləm deyəndə ki, sizdən heç biriniz əməli ilə cənnətə daxil olmayacaq, burada murad odur ki, əməlinin əvəzi olaraq, əməlinin əvəzi olaraq, 100-100 müqabilində heç kim cənnətə daxil olmayacaq. Necə başa düşdünüz? Əməllərimizə görə, qardaşlar, birbaşa əməlin müqabili, əvəzi verilsə, bizə heç nə düşmür. Subhanallah, Allah Taala etdiyimiz əməllərlə hesab aparsa, cənnətə haqq edirik? Yox, qardaşım. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm deyəndə ki, sizdən heç biriniz əməli ilə cənnətə girməyəcək. Murad odur ki, birbaşa əvəz əməlin cənnəti, əməlin mükafatı 100-100 müqabil olaraq əməl, əvəzi cənnət. Bunu inkar edir. Bu yoxdur. Amma Allah deyəndə ki, təbarəkə və təalə, "Udxulul cənnətə bimə kuntum tə'məlun." Etdiyiniz əməllərə görə cənnətə daxil olun, əməllərə görə. Burada murad etdiyiniz əməllər səbəbi ilə bimə kuntum bi səbəbiyyədir. Səbəb bəhsidir. Əməllər, əziz qardaşlar, cənnətə girmək üçün səbəbdir, əvəz deyil. İnsan əməlləri edir, o əməllərin səbəbi ilə, səbəbdir. İşin özü nədir? Allahın cənnətə salmasıdır. Əməllər sadəcə və sadəcə orada səbəbdir. Bu əməllər səbəbi ilə cənnətə daxil olursan. Əməllər edirsən, Allahın rəhmətini qazanırsan, Allahın rəhmətinlə cənnətə girirsən. Amma əməl etdim, verməlisən, Allahım, başqa yol yoxdur, bu artıq
əqidəmizə ziddir. Allahdan əvəz istəmək. Kim Allahdan əvəz istəyə bilər? Bizim əhl-i sünnənin əqidəsinə ziddir bu. Başa düşə bildiniz bu müqəddiməni? Mövzu ilə bağlıdır deyə müqəddimə olaraq qeyd edirəm.